Yavaş, yavaş, yavaş.
Belə qonşularla insan milyon il yaşamaq istəyir. Var olan qonşular. Hər birinizin ailənizə bu toy payından nur düşsün. Hər birinizin qapısına ellər toylara gəlsin. Gəlin. Gəlay Mahir. Abi. Kəfə ol buraya.
Gürür başlanıcı və sonu olan kimi bu toy məzlə sonuna yaxınlaşır. Bugün Ələsgər Qağaya, onun övrətləri Elnura, Bəxtiyərə kim? Gəl dədə. Bunu mu? Amir gözəl bir musulu türədə. Thank you.
Elnurun istəyi budur ki, deyir, hamı burada oturan hər kəs bir gözəl rəqs eləsin, ondan sonra yükəm açdıracaq. Thank you.
Hamınızə təşəkkür edirik, var olun deyirik. Bəli, hörmətli bəzilərin, hər gözəl günün başlanıcı və sonu olan kimi bu toy məsələn sonuna yaxınlaşdı. Bugün Ələskərə, onun övlətlərinə, Elnura, Bəxtiyərə, sizlərin ətrafında dayanan insanlara belə gözəl məclis təşkil elədiyi üçün çox sağ olun deyirik. Bu toy məclisinə yığışan insanların hər birinin ailəsində toylarda görüşmək arzusu ilə sağollaşacaq. Bugün gözəl şən toy apardığı üçün Dədə Qorqud ansamblına fərman başda olmaqla çox sağ olun. Beləcə gözəl bir toy məclisimiz başa çatdı. Sağlıq olsun, bahar yazda görüşək, çöl çəməndə yolda izdə görüşək, toy düyündə sizdə bizdə görüşək, siz salamat, biz də sağ. Biz sağ olun, sağlıqla qalın. Operatorumuza gözəl çəkici təşəkkür edirəm, fotoqrafımıza, hər bir kəsə gecəniz xeyrə qalsın. Thank you.
Thank you.
I'm gonna make you mine.